ABŞ-ın Texas ştatında keçirilən İpək yolu festivalına maraq olduqca böyük olub. Festivalın 3-cü günündə rəsmi qonaqlar üçün qəbul təşkil edilib. Burada həmin ölkələrin millət vəkilləri, tanınmış ictimai xadimlər, qeyri-hökumət təşkilatlarının nümayəndələri iştirak ediblər. Yallı getdilər. Altı türk dilli ölkənin iştirak etdiyi böyük festival Amerikalıların marağına səbəb olub. Tədbirin 3-cü günündə rəsmi qonaqlar üçün qəbul təşkil edilib. Burada həmin ölkələrin səfirlərindən başqa millət vəkilləri, tanınmış ictimai xadimlər, QHT nümayəndələri, ən əsası isə Houston şəhərinin rəhbərliyi və Texas ştatının ABŞ senatındakı nümayəndələri də iştirak ediblər. 6 Türk Respublikası birlikdə bu tədbiri keçirir və Türk xalqlarının mədəniyyətini, tariximizi, mədəniyyətimizi, bu günümüzü, musiqimizi bir sözlə biz necə bir millət iksə, o milləti tanıtmaq bu çox önəmli bir məsələdir. Azərbaycanın varlığını hiss etmək, Türk Cumhuriyyətlərinin buradakı varlığını kültürel dəyərləri ilə, tarihi hazineləri ilə burada kendilerinin varlığını göstərmələri insanı fəvqəladə sevindirici bir hal. Türk dövlətlərinin hamısının birlikdə iştirak etdiyi festivala hazırlıqlar təxminən 4 ay əvvəl başlanılıb. Burada sanki 6 dövlət 1 millət fikri çatdırılır qonaqlara. Mədəniyyətlər arası diyalog fəaliyyətlərinə daxil edilən bu təşəbbüs İpək yolunun təkcə ticarət yox, eyni zamanda niyyət yolu olduğunu da göstərir.